Lənkəranın Girdəni kəndi ərazisində yolu keçən Elmar Hüseynov və Məhərrəməli Ağayevi avtomobil vurub. Sonra avtomobil internet dirəklərinə çırpılaraq dirəkləri aşırıb. Piyadalar Lənkəran rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Elmar Hüseynovun həyatını xilas etmək mümkün olmayıb. Hadisə uşaqlar işdən gəliblər. Padavaz içindər. Afşan içindər. Oradan gəliblər bura. Buradan da maşın hansı sürətlə gedib, niyə buradan keçib o tarafa onu bilmirik. Yəni o qədər sürət olub ki, yığa bilmir. İki dənə stolba iki dənə də uşağı vurur. Bu yolda radar qoyulmasa, biz hər gün, hər həftə belə hadisələrlə rastlaşa bilərik.